Dünyada 7 milyard insan var və hər kəs digərindən müxtəlif xarakteristikaya görə fərqlənir. Bu fərqliliklər ola bilər coğrafiya, inanc, dil, gender, cinsi orientasiya və hətta təhsil səviyyəsi və siyasi baxışlar. Bu fərqliliklər əslində dünyamızı daha rəngarəng, maraqlı etsə də, bəzi hallarda təəssüf ki, bu fərqliliklər zorakılıq və ayrı seçkilik üçün vasitə kimi və yaxud əsas kimi istifadə olunur. Və mən bu gün də elə bu fərqliliklərdən biri olan elə məhz cinsi orientasiyaya fokuslanmaq istəyirəm və daha konkret olaraq homoseksuallığın təbliğatı və yaxud propagandası bu mövzu ətrafında danışmaq istəyirəm. Varmı belə bir təbliğat və varsa onun təsirləri və nəticələri nədir? LGBT mövzusunda isə hər zaman danışanda ən çox işlədilən ifadə məhz homoseksuallığın təbliğatıdır və homoseksuallığın təbliğatında da misal kimi istifadə olunur hər zaman gey paradlar. Bizim insanlarda belə bir təəssürat var ki, gey paradlar məhz 5-10 ilin məhsuludur və üstəlik Qərbin məhsuludur. Və bunun səbəbindən hər il, ilbəil homoseksualların, ümumiyyətlə LGBT-nin sayı artır. Bu əlbəttə ki, yanlış düşüncədir. Çünki gey paradların bizim indi gördüyümüz bayram donuna bürünməsi çox böyük bir mübarizənin və bir o qədər də böyük qurbanların nəticəsidir. Azərbaycan isə bu prosesdən hələ də keçmədiyi üçün insanlar gey paradlara kiminsə öz cinsi orientasiyasını ətrafa bəyan etməsi hadisəsi kimi baxırlar. Amma bayaq da qeyd etdiyim kimi bu yürüşlər əslində insan haqları istiqamətində əldə olunmuş böyük bir uğurun və LGBT icmasının cəmiyyətin bərabər hüquqlu üzvü kimi qəbul olunmasının simvoludur. Və bizim də gördüyümüz kimi bu paradlar, yürüşlər əsasən iqtisadi cəhətdən inkişaf etmiş və insan haqları məsələlərində öndə olan Qərb ölkələrində baş tutur və bu da sözsüz ki, təsadüfi deyil. Gey paradların homoseksuallığı yayması isə ən sadə formada gülünc bir inancdır. Çünki təbliğat nə qədər güclü olmasından asılı olmayaraq heç vaxt insanın anatomiyasına təsir eləyə bilməz. Təbliğat vasitəsilə biz insanlara homoseksuallığın da digər cinsi orientasiyalar kimi, ələxüsusda heteroseksuallıq kimi, yəni norma kimi qəbul olunmuş heteroseksuallıq kimi təbii bir şey olduğunu aşılaya bilərik və digər insanlara da hörmətlə, bərabər hüquqlu şəxs kimi, fərd kimi yanaşmasını aşılaya bilərik. Əgər fərz etsək ki, homoseksuallığın təbliğatı həqiqətən də homoseksuallığa zəmin yaradır, yəni insanları orientasiyasını dəyişir, o zaman gəlin elə Azərbaycan misalında heteroseksuallığın və heteronormativliyin təbliğatına nəzər yetirək. Bizdə demək olar ki, hər bir uşaq körpəliyindən yeniyetməliyinə və gəncliyinə qədər yüzlərlə toy məclisində iştirak edir və toy dedikdə əlbəttə ki, bizdə qadın və kişi arasındakı izdivac nəzərdə tutulur. Və bu uşaqlar lap kiçik yaşlarından evliliyin sadəcə kişi və qadın arasında mümkün olması ideyası ilə böyüyür və özlərini də gələcəkdə bu qəlibə sıxışdırmağa çalışırlar. Bundan əlavə toylarla yanaşı bizim oxuduğumuz nağıllar, izlədiyimiz yəni milli filmlər, dinlədiyimiz musiqilər və hətta televizoru açdığımızda izlədiyimiz reklamlar da bu heteronormativ ailə obrazını həmişə canlandırır və kişi və qadın arasındakı sevgidən bəhs eləyir. Və elə bu səbəbdən əgər doğrudan da təbliğat üsulu ilə kiminsə cinsi orientasiyasına təsir eləmək mümkün olsaydı, onda gərək ki, Azərbaycanda hər kəs heteroseksual olardı. Ortalama statistika isə onu göstərir ki, hər bir ölkədə LGBT icması ümumi əhalinin 5-10%-ni təşkil edir və Azərbaycanda da bu rəqəmlər aşağı-yuxarı eyni səviyyədədir. Yəni biz hətta gey paradlara bir təbliğat vasitəsi kimi baxsaq belə başa düşməliyik ki, bunlar homoseksual insanların sayını artırmır. Sadəcə görünürlük yaradır, hansı ki, ingilis dilində visibility ifadəsidir
Yəni bundan daha çox insan cəsarətlənir, öz kimliyini gizlətmək istəmir, olduğu kimi yaşamaq istəyir və bu da ətrafdakı insanlarda elə təəssürat yarada bilər ki, homoseksualların sayı əvvəlkindən daha çoxdur. Gey paradlarla bağlı əsasən homofob insanları qıcıqlandıran məqamlardan biri də bu öz cinsi orientasiyanı aləmə car çəkmə məsələsidir. Və burada mən yenə Azərbaycan toylarına qayıtmaq istəyirəm. Çünki bu toylar da özü bir növ cinsi orientasiyanın o toya dəvət elədiyin insanlara bəyan edilməsidir. Yəni bax, mən əks cinsə cazibə hiss eləyirəm və onunla da öz həyatımı davam edəcəm. Sözsüz ki, burada pis heç bir şey yoxdur. Sadəcə bu o qədər vacib bir məqamdır ki, insan həyatında sən bunu öz yaxınların, dostların, ətrafındakı insanlarla bölüşmək istəyirsən və bu istək homoseksual insanlar üçün də keçərlidir. Çünki bu kimi vacib bir, yəni şəxsi həyatın belə bir vacib bir hissəsini sən yaxınlarınla paylaşmaq ehtiyacı sözsüz ki, duyursan. Amma niyəsə homoseksual insanlar öz sevdikləri insanla bir şəkil paylaşanda və yaxud bunu açıq şəkildə bildirəndə insanlar bunu onların intim həyatının bir hissəsi kimi görürlər. Halbuki bu şəxsi həyatdır, intim həyat deyil və indi bu sosial medianın da həyatımızda bu qədər böyük bir yer tutması artıq şəxsi həyatın da paylaşılmasında heç bir problemli heç bir şeyin olmadığını göstərir və bu səbəbdən də insanların şəxsi həyatını paylaşması pis bir şey kimi qəbul olunmamalıdır. Amma homoseksual cütlüklər bunu edəndə insanlar əsasən bizim bunu bilməyə ehtiyacımız yoxdur, gedin öz həyatınızı bağlı qapı arxasında yaşayın kimi aqressiv və eyni zamanda itiləyici ifadələr işlədirlər. Çünki onlar birbaşa bununla bu homoseksual insanların intim həyatına ehma edirlər. Amma intim həyatla şəxsi həyat fərqlidir. Bu insanın şəxsi həyatıdır və sosial medianın bu gün həyatımızda bu qədər əhəmiyyətli yer tutduqdan sonra şəxsi həyatın paylaşılması böyük bir problem kimi qəbul olunmamalıdır. Və necə ki, heteroseksual insanlar öz toy şəkillərini paylaşırlar, öz sevdikləri ilə rahat şəkildə münasibətlərini göstərirlər ictimaiyyətə, eləcə də bu homoseksual insanlar üçün keçərli olmalı və qəbul olunmalıdır. Və cəmiyyət cinsi orientasiyasına görə insanları sıxışdırdıqda, onları bayaq da qeyd etdiyim kimi bağlı qapı arxasında qalmağa, görünməməyə məcbur etdikdə bu faciəvi nəticələrə gətirib çıxarda bilir. Ümumdünya statistikasına görə homoseksual və ümumilikdə LGBT icması heteroseksual insanlardan 5 dəfə daha çox intihara meylli olurlar. Və bunun da başlıca səbəbi elə istər ailə, istər cəmiyyətdən olan basqılar, zorakılıq, ayrı-seçkilik və bu kimi neqativ münasibətlərdir. Və bütün bu münasibətlərin sonunda LGBT icmasının çox da seçimi qalmır. Ya onlar öz yaşadıkları icmanı tərk eləməlidirlər, başqa bir ölkəyə getməlidirlər, ya bəziləri məcburi olaraq hetero evliliyə üst tuturlar və günün sonunda bu heç kəsi təbii ki, xoşbəxt eləmir və onlar həyatlarını bu cür davam etmək istəmirlər. Sonda bir daha qeyd etmək istəyirəm ki, qürur yürüşləri, gey paradlar və hətta filmlərdə gördüyümüz LGBT obrazları, bunlar homoseksuallığın təbliğatı kimi qiymətləndirilsə də, bu yolla heç kəsin cinsi orientasiyasına təsir eləmək mümkün deyil. Bu görünürlük sadəcə insanlarda empatiya hissini gücləndirə bilər, digər özündən fərqli olan insanların da bərabər hüquqlu fərd kimi qəbul olunmasını təmin edə bilər və bu yolla ümumilikdə cəmiyyətin inkişafına töhfə verə bilər. Və çünki hər kəs fərd olaraq mütləq ki, öz ölkəsinə, öz icmasına yaxşı nələrsə verə bilər və o insanları sıxışdırdıqca, onlara qarşı ayrı-seçkilik etdikcə və zorakılıq göstərdikcə biz əslində özümüzə ziyan vururuq. Çünki onların o potensialının və verə biləcəkləri töhfənin qarşısını alırıq.
Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.